Şirvanda avtomobil 82 yaşlı qadını vuraraq öldürüb. Hadisə Şirvan şəhəri Heydər Əliyev prospektində qeydə alınıb. Şirvan sakini 1988-ci il təvəllüdlü Qurbanov Faris Pərvizoğlu'nun idarə etdiyi Mercedes markalı 90VB270 dövlət nömrə nişanlı avtomobil yolu keçən piyadanı vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Ölən şəxs 1938-ci il təvəllüdlü Vəliyeva Səkinə Səttar qızıdır. Faktla bağlı Şirvan Polis Şöbəsi tərəfindən araşdırma aparılır.